İlk beşlik ən varlı Azərbaycanlılar. Fərhad Əhmədov 1 milyard 370 milyonla 5-ci yerdədir. Palmalı şirkətinin sahibi Mübariz Mənsimov 1 milyard 400 milyonla 4-cü yerdə qərarlaşır. Araz Ağalarov Krokus qrupunun sahibi 1 milyard 700 milyon dollarla 3-cü yerdədir. 2-ci yerdə Kievskaya Ploşit kampaniyasının sahibləri Zarax İliyev və Qot Nisanov 2 milyard 600 milyon dollar və 20 milyard 200 milyon dollarla Lukoil şirkətinin sahibi Vahid Ələkbərov 1-ci yerdədir.